Prezident İlham Əliyevin Gürcüstanın baş naziri İrakli Qaribaşvili ilə görüşündən sonra onların hər ikisi mətbuat üçün bəyanatla çıxış elədilər. İrakli Qaribaşvili çıxışının əsas hissəsini Azərbaycanla münasibətlərə həsr elədi, bu münasibətlərin inkişafı perspektivinə həsr elədi və bununla bərabər bildirdi ki, Gürcüstan regionda sülhün tərəfdarıdır və Azərbaycanla Ermənistan arasında sülh danışıqlarının uğurla başa çatmasını arzuluyor. Prezident İlham Əliyev isə bildirdi ki, Azərbaycan 5 prinsip əsasında sülh müqaviləsi imzalamağa və bu müqavilə ətrafında danışıqlara hazırdır. Bu müqavilə bütün beynəlxalq ictimaiyyət tərəfindən qəbul edilib. Yalnız Ermənistandan asılıdır hər şey. Ermənistan bu prinsipləri qəbul eləsə, regiona sülh gələ bilər. Prezident İlham Əliyev həm də onu bildirdi ki, İrakli Qaribaşvili ilə görüşdə Gürcüstan, Azərbaycan, Ermənistan məsləhətləşmələrinin aparılması ilə bağlı müzakirələr keçirilib. Azərbaycan tərəfi buna razıdır. Əgər Ermənistan da bunu arzuluyorsa, Azərbaycan Gürcüstanın iştirakı ilə üçtərəfli məsləhətləşmələrin keçirilməsinə hazırdır. Prezident İlham Əliyev həm də Azərbaycanla Gürcüstan arasında münasibətlərin, iqtisadi əlaqələrin inkişafı perspektivlərindən danışdı və bildirdi ki, hər iki ölkə dostluq münasibətlərinin, eləcə də iqtisadi tərəfdaşlığın miqyasını artırmaqda maraqlıdır. Hazırda biz Tiflisdəyik, Prezident İlham Əliyevin Gürcüstana səfəri isə davam edir.